Yaşınlara, yaşınla, hakışta. Hazarda boyun aşınla, hakışta. Bir tarafın oğlanları, hakışta. Kız ister savaşınla, hakışta. Faykan gelir töz eyle. Oğlan kızı göz eyle. Oğlanda taksir yoktu. Samir'de taksir yoktu. Her ne eder bu eder. Uzaqdan maşın gelir. İçi dolu kız gelir. Ay kızlar, bu maşında gözüm yoktu. Gülüm, şoförden yoksa Samir'den hoşu gelir. Aklım ağlıyor. Samir'den hoşu gelir. Gelin Samir Bey'i davet edelim. Ve beyin şerefine geçe geçe ritim seslendirin. Beyimizin güzel dostları, değerli dostları. Hayır şeyden bizim toyda beyi kaçırmak olmasın. Rica ederim. Beyi getirin de buraya. Getirin. Gelin deyir ki, ben giderim oğlana, onun pulu çok olsun. Ben giderim oğlana, onun pulu çok olsun. Onun pulu çok olsun. Ay Gülüm, yoksa derdi gəmi az olsun. Deyin görüm siz de bu izdivaca, razısınızsa beyimizi çağırın. Gelin gelin qazıya deyin, qoy kəbini kəssin. Gelin gelin qazıya deyin, qoy kəbini kəssin. Bizim Gülüm xanımın kəbinini Samir bəyə gəlin. Kessin. Hanı bey? Beyimize uğrayıblar. Hayır, kızım Semira. Bakın da koy sizi. Beyimizden haber isteyin. Özden kız anasından, kız atasından haber isteyin. Beyimizi xayiş edirəm. Qəvət edin. Vaxtımız çox getməsin. Xayiş edirəm. Senaridən kənara çıxmayaq. Beyi dostları getirsin. Xayiş edirəm. Biz beydən şirinliyi alacaq. Beyə şirinliyi vermirik. Əzizim. Samir bey. Azərbaycan oğlu. Beylər beyi. Deyir insan gerek mərd olar. İgit gerek mərd ola, kəşkə bütün subaylar bizim Günel xanımın sevib seçdiyi bəy kimi, Samir bəy kimi igid ola, mərd ola. Alqışlayaq ki, bəyimiz xına gecəmizə buyursun və öz dostları ilə buyursun, xayiş edirəm. Bəy bizə şirinliyi verəcək, biz bəyə yox. Qarşılayaq, pəncərənin milləri, açıb qızıl gülləri, pəncərənin milləri, açıb qızıl gülləri, Samiri yoldan eyler, Güneli şirin dilleri. Bir şey deyelim, ay Samir bey, dostlarım hansılardı? Maşallah, subaysız hanımız. Şirinliği isteyen sizler ediyoruz. İndi xayiş edirəm, şirinliklerimi verin. İcazə verim, hemen icazə verim, keçdim. Deyin, yaşıllar ay, yaşıllar. Divarda boylaşırlar. Bizim beyin dostları. Samir beyin dostları. Kız üstə savaşırlar. Bizim bəyin dostları. Samir bəyin dostları. Deyin görüm, Samir, bu kızı inşallah Qaliklə aparırsan, yoxsa Lexusla? Xammer. Xammer, olsun bilin, olsun. Pabeda mabeda bilmirəm. Maskeviçə minmirəm. Xammer, qapıya gəlməsə. Xammer, qapıya gəlməsə. Samir, Günel deyir ki, mən də sənə kütmürəm. Buyur, əyləş qardaş. Bəyimizi geçə-geçə alqışlayaq. Təbii ki, zarafımıza bir zarafat idi, şaka idi. İnşallah subaylarınıza borc olsun. İnşallah subaylarınız varsa. Amin. Samir bəyimizə icazə verək, Günel xanım əyləşdirək. Davam edirik. Fonda musiqini səsləndirək. Təşəkkür edirəm bayaqki xanımlardır ki, mənimlə bərabər başlarımızı səsləndirdik. Çox sağ olasınız. Var olasınız, dəyərli xanım, dəyərli müğənimiz. Avazınıza sağlıq, gözəl səsinizə, simanıza sağlıq. Növbətə adətimizi yerinə yetirək. Bəyin dostları çox da uzaqlaşmayın, dəvət edəcəm sizi. Deməli, oğlan evindən gözəl bir ulu anamız Fatimiyə Zəhri əmanəti olan müqəddəs xanamızı gətirmişsiniz. Mən buna görə şəxsən bəy anasına dərin təşəkkürümü bildirirəm bu gözəl nimət üçün. Bunu da sizin ocağınızdan oğul uşaq sahibi olan xoşbaxtır gəlin, gəlsin xana çəksin. İlk öncə bəyimizdən qəşəb bir şirini alalım. Bəy anasından, bəyin valisindən, gəlinimizin anasından, bəyin qardaşı, atası, kim varsa hamısından qəşə-qəşə şirinliklərimizi alaq. Təşəkkür edirəm. Ondan sonra xananı təqdim edəcəm. Kim çəkəcək xananı? Bəyin valisindən də qəşəb bir şirinlik alaq. Hansı ki o xanıma fürsətdən istifadə edir. Təşəkkür edirəm bəy valisinə ki, Müngəçevir şəhərindən ta İsmayıllı elinə qədər Elay xana evini dəvət etdiyinə görə. Təşəkkür edirəm gözəl bəy bacısı, gözəl bəyimizin xanım xatın bacısı, gəlinimizin gözəl baldızı.
Dey geyinib əyninə ən gözəl xana libasın, sevincdən ağlayır gözəl anası. Yaxılır əlinə gəlin xanası. Ay Allah, hamı bir yerdə dizəyək.